ama hasmanana gelir. Hasmanana. Ay benim güzel nevelerim. Böyle göyçeh neticelerim. Böyle benim güzel halkım. Bayramınız mübarek olsun. Çok sağ ol. He, indi Fatma nene size bir bilmece diyecek. Kim tapsa, hel ona müjdə də verəcək. Dir aşıq bənək bənəkdir, sazım bənək bənəkdir. Sizdən xəbər alıram, araz neçə səhvdir. Aşıq bənək bənəkdir, sazım bənək bənəkdir. Sən bir araz dayansın, deyim neçə sənəkdir. Teşekkürler. Novruzu karşılayan birinci kestlerden ele deyəsən biz olduq inşallah. Gələcək Novruzu da qeyd edəcək. Təki xoş günlər hamımıza qismət olsun. Minnətdarıq və hər səhərin davamında bu anlarda bizə qoşulan tamaşaçıları salamlayırıq. Sabahınız xeyir olsun əziz və istəyirli tamaşaçılar. Bu səhər biz İrs Folklor Ansamblının ad gününü qeyd edirik. Əgər bu anlarda bizə qoşulmuşsunuzsa bizimlə qalmağınız məsləhətdir. Və Sidqi müəllim bilirik ki siz ansamblın yaranan ilk